Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Neftçilər metro stansiyasına yaxın Nazlı Sarayın yanında yeni bir mənzilimiz satışa çıxdı. Ümumi sahə 47 kvadrat. Mənzilin giriş qapısı, giriş qapısının sağ tərəfində belə bir güzgülü qardırob yığılıb. Artıq nə qədər əşyanız var, yığın ora. Sol tərəfdə dəhliz mebeli yığılıb. Üzbəüz tvistent yığılıb, divan yığılıb, hazır vəziyyətdə. Mənzilimiz tam mebelli satılır. Bir otaqdan iki otağa düzəlmədir. Mətbəx isə mətbəx mebeli tam yığılıb tavana qədər. Aksesuarları quraşdırılıb. Mətbəx mebelinin üstü töhmə mərmərdir. Qarşısında eyvanı var. Eyvanda kombi aparatı, qaz sayğacı hamısı quraşdırılıb. Bura mənzilin yataq otağı. Yataq otağının ölçüsü də normaldır. Görürsüz, yataq dəsti, mebel tam yığılıb, hazır vəziyyətdədir. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Qaz, su, işıq daimidir, istilik sistemi kombi sistemidir. Mənzilin ümumi sanitar qovşağı, aksesuarlar yığılıb hazır vəziyyətdə. Gördüyünüz bu mənzil 18 mərtəbəli binanın 10-cu mərtəbəsindədir. 47 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlmədir. Sənəd çıxarış dövlət ipotekasına tam yararlı. Qiymət 149 min manatdır. Real alıcıya endirim olacaq. Kimin əlavə sualı olsa buyurub zəng edə bilər. Sağ olun.